Sen burada ne inirsen? Nihayet ki senin şeriki. Ser onu hareket idi elə. Ne dedim ki mən? Ne sağlamı sen bana bura? Darıxma az qalıb. Birazdan biləcəksən. Bağışlayın söhbətinizə qarışıram. Ama xanım əl qaldırmaq kişiyə yaraşmıraq. Söz demək istəyirəm. Daha ne diyeceksin? Subayçınız xanım. Hə? Yox. Apar müdürünə ver imzalasın. Bahar kimdi? Siz görüş saat almışsınız. Deyin ki, Lalə xanım gəlib. Həyat yoldaşı. Qayıdış bu axşam saat 19:00'da Xəzərdə.